Salam əziz müdavimlər, müəllimlər, həmçinin abituriyentlər və bütün izləyənlər. İPG Test Bankından qrafik video tipli informasiyaların kodlaşdırılması məsələləri buna təkrar olaraq baxırıq. Öz müdavimlərimlə bu mövzunu işləmişdik, amma suallarına baxa bilməmişdim. O yüzden istədim həm onlara, həm də ümumiyyətlə video şəklində bunu paylaşım. Grafik məsələlərini və ilk məsələdən başlayaraq məsələləri həll edəcəyik. 181 nömrəli məsələdə deyir ki, 16x16 ölçülü ağ-qara rəngli rasterlı grafiki təsvir nə qədər yaddaş tələb edir? Ağ-qara təsvirdə əgər təsvirimiz ağ-qaradırsa, onda hər pikselimiz, buna biz monoxrom təsvir deyirik. Monoxrom təsvir və orada hər pikselimiz 1 bit yaddaş sahəsi tutur. Ümumi həcm düsturumuzsa V bərabərdir. N vurulsun uzunluq, yəni 16 vurulsun 16, vurulsun bitlərin sayı, yəni 1 bitlə hesablayacağıq. Bu olacaq 256 bit. Baytla çevirmək istəsək 8-ə də bölməliyik, amma cavablarda elə 256 bit şəklində veriblər. İkinci 82-ci suala baxıram buradan. Deyir ki, 64x64 ölçülü ağ-qara rəngli rasterlı grafiki təsvir neçə bayt yaddaş sahəsi tələb edir? Eyni məsələdir. Burada da yenə ağ-qaradır, sadəcə ölçülər dəyişib. Həcm bərabərdir. 64 vurulsun 64 vurulsun 1 bit düsturu ilə hesablayacağıq. Bu da olacaq, bayta çevirmək istəsək, baytla istəyir bizdən. Bunu nəyə bölməliyik? 8-ə bölməliyik. Çünki 1 baytım 8 bitdi. Bunları ixtisar edəsək, qalır 8. 64-də 8-ə vursaq, edir 512 bayt. Düzgün cavab olar Y variantı. 183 nömrəli suala baxaq. 183 nömrəli sualda deyir ki, monitorun 512x256 ölçülü oblasını yadda saxlamaq üçün 64 kilobayt əməli yaddaş ayrılmışdır. Hər bir nöqtəni rəngləmək üçün müxtəlif rənglərin maksimal sayını tapın. Bu dəfə bizə həcmi verib rənglərin sayını istəyir. Ümumiyyətlə, rənglərin, palitradakı rənglərin sayını M ilə işarə etsək, bu 2 üstündə N düsturu ilə Yəni, N bitlərin sayını göstərir burada. Yəni, hər pikselə düşən bitlərin miqdarını 2-nin qüvvətinə yazanda biz palitradakı rənglərin sayını, yəni M-i tapmış oluruq. İndi həcmi verib bizə 512, vuraq 256, vuraq N bit bərabər olub 64 kilobayta. Biz indi N-i tapıb gətirib 2-nin qüvvətində yazmalıyıq. Buradan N-i tapmaq üçün kilobaytı bitə çevirərəm və bölərəm 512 vurulsun 256-ya. Mən adətən bu cür yazıram. 2-nin qüvvətləri şəklində deyil də. O yüzdən o cürdə yazacağım. N bərabər olacaq. 64-ü bayta çevirmək üçün 1024-ə vururam. Kilobaytı çevirmək üçün isə 8-ə vururam. Bölürəm 512 vurulsun 256-ya. Bunu niyə bitə çevirdim? Çünki bu bitlə verilmişdir. Yəni sol tərəf bitlə isə sağ tərəf də bitə bərabər olmalıdır. 512 ilə 1024 ixtisar getsə qalar 2. 256 ilə 64 ixtisar olunsa qalar burada 4. 8 ilə də 4 ixtisar eləsəm qalar yuxarıda 2. 2-ni də 2-yə vuranda eləyir 4. Yəni hər pikselim 4 bit yer tutur. Bu da M bərabər olar 2 üstündə 4, yəni 16. Düzgün cavab C bəndi. Növbəti 84-cü sualdır. Ona baxaq. 84-cü sual deyir ki, əgər display ekranın ölçüləri 1024x512 nöqtəli sahənin hər bir nöqtəsi 256 sayda rəng çalarlarından birində ola bilərsə, baxın bu dəfə M-i verib, biz indi N-i tapacağıq və bundan uyğun həcmi tapacağıq. M bərabərdir 256, o da bərabərdir 2 üstündə 8-dir. Yəni, hər pikselim 8 bitləri inir, kodlaşır. Bitlərin sayını bilirəm, ölçüləri də bilirəm. Həcmi tapmaq üçün V bərabərdir
512 vurulsun min 24 vurulsun 8 bit düsturundan istifadə edirəm. Bizə 2 kilobaytla istəyir həcmi. Biti kilobayta çevirmek için bunu bir dəfə 8'ə, bir dəfə də 1024'ə bölməliyim. 8'ə böləndə bayt alıram, 1024'ə böləndə də kilobayt. İxtisarlar aparsaq, qalacaq 512 kilobayt. Düzgün cavab olacaq D variantı. 185 nömrəli suala baxıram. Monitorun ölçüləri 256 vurax 128 nöqtədən ibarətdir deyir. Yaddaşı saxlamaq üçün 32 kilobayt əməli yaddaş ayrılmışdır. Nöqtələri rəngləmək üçün ən çoxu hansı sayda rənglərdən istifadə etmək olar? Bu bayaqki məsələnin analoqudur. Yenə də 256 vurulsun 128 vurulsun n bit bərabərdir 32 kilobayt yazacağım. Buradan kilobaytı bitə çevirəcəm və eyni tapmaq istəyirəmsə, onda 32-ni vuracağım bayta çevirmək üçün 1024-ə, bitə çevirmək üçün isə 8-ə. Və bunu böləcəm nəyə? 256 vurulsun 128-ə. Buradan 256 ilə 1024 ixtisar gedəndə qalır 4. 32-ni 4-ə vuranda elə 128 edir bizdə. Onlar da ixtisar gedir. Və qalır burada 8 bit. İndi 8-i tapmışıqsa 2 üstündə 8 bizdə olacaq nə? Palitradakı rənglərin sayı. N bərabərdir 2 üstündə 8. O da eləyir 256. Yəni C bəndi. Növbəti 86-cı, 186-cı sualdır. İndi bu sualda 10 vurax 10 ölçülü nöqtəli təsvir verib və 256 rəngli rasterlı qrafiki təsvirdir. Nə qədər yaddaş sayısı lazımdır, onu soruşur. Burada 256, 2 üstündə 8 olduğuna görə hər pikselin 8 bitdi. Həcmi də tapmaq istəyəndə sadəcə olaraq nə edəcəyik? V bərabərdir 10 vurulsun 10 vurulsun 8. Yəni 800 bit olacaq. Bunu byte-la ifadə eləmək istəsək də bunu nəyə bölməliyik? 8-ə bölərik, olar 100 bayt. O da cavab variantlarında verilib. 100 bayt Y variantında verilib. 187 nömrəli suala baxıram. Deyir ki, 130 müxtəlif rəng çalarını kodlaşdırmaq üçün ən azı neçə bitə ehtiyac var? Bu, bayaqki düsturdur. Bax, bu M düsturuna analojidir. Sadəcə olaraq 132-nin qüvvəti deyil. Baxıram ki, 132-nin qüvvəti deyil. O zaman nə edirəm? 130 hansı 2-nin qüvvətləri arasında yerləşirsə, onu tapıram. Bu, 128 ilə 256 arasında yerləşir. Və biz böyüyünə baxırıq. Bu, 2 üstündə 8 deməkdir. Çünki 130 dənə müxtəlif rəngçalarını 128-in içində yerləşdirə bilmirəm. Amma 256-nın içində nə edə bilərəm? Yerləşdirə bilərəm. O yüzdən mən 2 üstü 8-i götürəcəm ki, yəni ən azı 8 bit olmalıdır ki, 130-u mən onun içində nə edə bilim, yerləşdirə bilim. Və olacaq cavab 8 bit C variantı. 188 nömrəli suala baxıram. Deyir ki, qrafiki fayl 1024 rəng çalarına malik idi. Bu qrafiki təsvirin rəng çalarlarının sayı 256 dəfə azalarsa, yaddaş tutumu necə dəyişir? Qrafiki faylın ölçülərini dəyişməmişik, sadəcə rəng çalarlarını dəyişmişik. 1024 rəng çaları varsa, 1024 rəng çaları varsa, bu 2 üstündə 10 deməkdir. Yəni, hər pikselim 10 bitlə kodlaşdırılır. 256 dəfə bölmək, 1024-ü 256-ya bölmək deməkdir. O da eləyəcək bizdə 4. O da bərabərdir 2 üstündə 2. Yəni, 4 rəng çaları qalar və bu da 2 bit deməkdir. Əvvəlcə yaddaş həcmi 10 bit idi, indi 2 bit oldu. Neçə dəfə azalıb? 5 dəfə azalıb. Düzgün cavab Y bəndi olar. 189 nömrəli suala baxıram. Deyir ki, 128 vurulsun 512 nöqtədən ibarət olan qrafiki təsvir 256 rəng çalarlarına malikdir. Bu qrafiki təsvir yaddaşda nə qədər yer tutar?
Yine de en beraberdir 256, o da beraberdir 208 olduğuna göre her pikselim 8 bitti. O zaman hacim beraberdir 128 vurulsun 512 vurulsun 8 bit düsturundan istifade edeceğiz. Burada bunu 8'e bölsek byte'a, 1024'e bölsek ise kilobayta çevirmiş olacağız. 8'den 8 geçsin, 1024'den 512 kalır 2. 2 ile de 128'i ixtisar eləsəm, eləyir 64 kilobayt. Düzgün cevap variantı olacaq C bəndi. 190 nömrəli testə baxıram. Deyir ki, verilmiş grafiki təsvir 1024 vurulsun 1024 nöqtədən ibarətdir. Hər bir nöqtə 32 rəng çalarında ola bilərsə, 96 belə təsvir yaddaşda nə qədər yer tutar? İndi əvvəlcə n bərabərdir 32 rəng çaları deyirsə, bu 2 üstündə 5, yəni hər pikselin 5 bitdi. Ölçüləri də verib 1024 vuraq 1024. Onu da yazacağım. V bərabərdir 1024 vurulsun 1024 vurulsun 5 bit. Və bunu da deyir ki 96 dənə belə təsvir var. Nəyə vurmalıyam? 96-ya vurmalıyam ki ümumi həcmi tapa bilim. Bunu da 8-ə bölsəm biti bayta çevirmiş olacağım. 1024-ə bölsəm kilobayta, bir dənə də 1024-ə bölsəm megabayta çevirəcəm. Çünki cavabları megabaytla verib. 1024 ilə 1024 geçsin, bu 1024 ilə bu 1024. 96 ilə də 8-i ixtisar eləsək. Eləyəcək bizdə 96 ilə bunu ixtisar eləyəndə 9-un içində eləyəcək 12 dəfə. 12. 12-ni də 5-ə vursam eləyər 60 megabayt. Düzgün cavab C bəndi olar. 191 nömrəli testə baxıram. Deyir ki, 40 vuraq 40 nöqtəli ağ-qara rəngli rasterlı qrafiki təsvirin informasiya miqdarı. Yenə də həcm bərabərdir. Bundan artıq yuxarıda bir neçəsini eləmişdik. 40 vurulsun 40 vurulsun 1 bit olar. Bu da bərabərdir. 4-ü 4-ə vuranda 16. Ardınca da 2 0-ı yazıram. Bitlə hesablayıram. Belə cavab varmı? Var. Düzgün cavab C bəndi. 192 nömrəli suala baxaq. Qrafiki təsvirin hər bir rəngi 24 bitlə kodlaşdırılırsa, mümkün olan rənglərin maksimal sayı. Biz demişdik ki, mümkün olan maksimal rənglərin sayı n bərabərdir 2 üstə n düsturu ilə hesablanır. Onda n bərabərdir 2 üstündə 24 olar. Bu da düzgün cavab olaraq Y variantındadır. 193 nömrəli testə baxıram. Deyir ki, qrafiki təsvir 256 vuraq 512 səhifədən ibarətdir. 256 rəng çalarına malikdir. Qrafiki təsvir yaddaşda saxlayan zaman 20% sıxlaşdırılaraq yaddaşda neçə kilobayt yer tutar? Demək, 256 rəng çaları varsa, n bərabərdir 256, o da eləyir 2 üstündə 8. Yəni, hər pikselim 8 bitdi. Ümumiyyətlə isə həcmi tapmaq istəyəndə v bərabərdir 8 bit. Bunu vuracağıq 256-ya, bunu da vuracağıq 512-yə. Bu aldığımız cavab bitləndir. Kilobaytla soruşur bizdən. Bunu 8-ə bölərəm, bir də 1024-ə bölərəm. İxtisarlar aparsam, bunlar gedər. 512 ilə də 1024 gedər, qalar 2. 256-nı da 2-yə bölsəm, eləyər 128 kilobayt. İndi bizə deyir ki, 20% sıxlaşdırmışıq. 20% sıxlaşdırmaq o deməkdir ki, bunun həcmini 20% kiçiltmişəm. Onda neçə faizi qalır? 100% idi. İndi 20%-ni nə eləmişəm? Çıxmışam, qalır 80%-i. Əgər 80% qalıbsa, o zaman 100, mən tapmalıyam, demək 128-in 80%-ini 80-ə vurub 100-ə də böləcəm. Burada sıfırların biri geçsin. 128-i 8-ə vururam. Eləyir 1024. Bölürəm 10-a. O da eləyəcək bizdə 102 tam 10-da 4 kilobayt. Düzgün cavab olacaq B bəndi. Növbəti suala keçək. Deyir ki, insanın gözü
İnsanın gözü 4096 müxtəlif rəngi fərqləndirə bilir. Yəni emi verib 4096. Ən azı neçə bitlə bu qədər rəngi ikili kodlaşdırmaq olar? Bu 2 üstündə 12 deməkdir. 4096. Bu da 12 bit anlamına gəlir. Deməli 12 bitlə kodlaşdırmaq. Düzgün cavab olur Y bəndi. 195 nömrəli suala baxıram. Deyir ki 16 rəngli qrafik təsvir 500, 256 bıraq 200 nöqtədən ibarətdir. O yaddaşda nə qədər yer tutar? Bunun üçün 16 rəngli qrafik təsvir deyirsə, M bərabərdir 16, o da eləyir 2 üstündə 4, yəni 4 bit. Deməli 256 bıraq 200'dü. Onda həcm bərabər olacaq. 256 vurulsun 200. Vurulsun 4 bit. Bunu da bayta çevirmek için 8'e, kilobayta çevirmek için ise 1024'e bölürler. 256 ile 1024'ü ixtisar eləsəm qalır 4. 4 ile de 4'ü ixtisar eləyərəm. 200 ile 8'e bölsəm eləyəcək 25 kilobayt. Düzgün cevap olacaq C bəndi. 196 nömrəli testə baxmaq istəyirəm. Deyir ki, 1024 vurulsun 512 nöqtədən ibarət olan qrafiki təsvir high color rejimindədir. Qrafiki təsvir yaddaşda nə qədər yer tutar? Deməli, high color bir də true color rejimləri var. High color rejimində hər pikselim yaddaşda 2 byte yer tutur. Palitradakı rənglərin sayı isə 2 üstü 16 dənədir. True color rejimində isə hər pikselim 3 byte'dır ve rənglərin sayı 2 üstündə 24 dənədir. Yəni M-imiz 2 üstü 24 olur. İndi bizdə misalda verib high color rejimi. High color deyirsə yüksək keyfiyyətlidir bu. Həcmi tapanda sadəcə olaraq nə edəcəyik? İnformasiyanın ümumi həcmini tapmaq istəyirəmsə B bərabərdir 1024 vurulsun 512 vurulsun 2 baytla hesablayacağıq. Bizdən sonra bunu nəyə çevirməyimizi soruşur? Ya kilobayt ya da megabayt. Bunu kilobayta çevirmek için 1024'e bölerim. Megabayta çevirmek için bir tane de 1024'e bölerim. İxtisarlar aparsam 1024 ile 1024 1, 512 ile 1024 2, 2 ile de 2 gedende de kalır 1 megabayt. Düzgün cevap olacak D bendi. Sonra 197 nömrəli suala bakıram. Deyir ki, grafiki təsvir 256 bırak 512 nöqtədən ibarətdir. Təhlükəsiz rənglər palitrası. Təhlükəsiz rənglər palitrasında təhlükəsiz rənglər palitrası. Təhlükəsiz rənglər palitrasında bir piksel bir byte'dır. Yəni kodlaşdırdığımız M bərabərdir 256 rəng çaları var orada. Və ümumiyyətlə, təhlükəsiz rənglər palitrası internet üçün nəzərdə tutulub. İndi həcm düsturunu istəyir bizdən. Həcm bərabərdir 256 vurulsun, 512 vurulsun, 1 byte olacaq. Çünki hər pikselin 1 byte'dır. 1 byte. Bu byte'lar hesablanır. 1-ə vurdum. Bunu kilobayta çevirmək üçün sadəcə olaraq 1024-ə nə etmək lazımdır? Bölmək lazımdır. Bölürəm 1024-ə. İxtisarlar aparsaq qalır burada 2. 2 ilə də 256 gelir. Qalır 128 kilobayt. Düzgün cavab olacaq A bəndi. Üzürlü sayın. 128 kilobayt. Burada S bəndi. 198 nömrəli suala baxıram indi. 198 nömrəli sualda deyir ki, 256 bırak 512 ölçülü renk çalarında olarsa, high color renk rejiminde olarsa ya da işte neçə kilobayt yer tutar. Yine de high color verip, high color da bildik ki 2 byte'dı. 256 vurulsun 512
Burası 2 byte. Şimdi bunu kilobayta çevirmek için sadece 1024'e ne inemeliyim? Bölmeliyim. İlk taraf arıram bunlarla kalır. 256 kilobayt. Düzgün cevap beğendim. 199 nömrəli suala bakıram. Məsələn şərtində deyir ki, əgər display ekranı ölçüləri bu qədər deyil, hər bir nöqtəsi 8 rəng dərinliyi. Rəng dərinliyi bu n bərabərdir 2 üstündə n düsturunda. Bax, buradakı n bizdə rəng dərinliyidir. Dərinliyi və bitlə ifadə olunur. O yüzden bizə kilobaytla hesablamamızı tələb edir həcmi. V bərabərdir 1024. Vurulsun 512, vurulsun 8 bit düsturundan istifadə edəcəyik. Bu da bərabərdir. Bunu bir dəfə 8-ə, bir dəfə də 1024-ə bölməliyəm ki, kilobayta çevirə bilim. 1024-lə 1024 gelir, 8-lə də 8 qalır. 512 kilobayt. Düzgün cavab olur D bəndi. 200-cü suala baxırıq. Sual nömrə 200. Deyir ki, 16 MB həcmində qrafiki təsvirin rəng çalarları 256 dəfə azalan zaman həcmin 1 MB azalmışdır. Qrafiki təsvirin ilkin rəng çalarlarını müəyyən edin. Demək, əvvəlcə informasiyanın həcmi 16 MB idi. Ölçüsü dəyişilməyib. Sadəcə həcmi dəyişib. 1 MB azalıb. Demək, əgər rəng çalarlarının sayı 256 dəfə idisə, məsəl üçün 2 üstündə n desə, n bitdisə, hər pikselin. Mən bunu bölməliyəm nəyə? 256-ya, rəng çalarlarının sayını 256 dəfə azaldıram. Bu da eləyir. 2-nin üstündə n çıxıs bölünsün, 2-nin üstündə 8. O da eləyir. 2 üstündə n çıxaq 8. Çünki bölmə zamanı əsasları eyni olanda üstlər çıxılır. Yəni, əvvəlcə n bitlə kodlaşdırılanda həcmi nə qədər olub? Tənasib qura bilərəm buradan. N bitlə kodlaşdırılanda, qoy bunu buradan silək, yerimiz bəs eləsin. Tənasib qursaq, əgər biz informasiyanı n bitlə kodlaşdırmışıqsa, n ilə kodlaşdırılanda həcmi olub 16 MB. N çıxılsın 8 ilə kodlaşdırılanda isə olub 15 MB, 1 MB azalıb. Bizdən rəng çalarlarının sayını istəyir. İndi buradan tənasib qurarıq. Çarpaz vuraq. 15N bərabərdir 16 N çıxılsın 16 vur 8, yəni 16 vurulsun 8, elə bu şəkildə də saxlayaq. 128 eləyəcək bu. Onda N bərabərdir 128 alınır. Yəni, rəng çalarlarının sayı əvvəlcə 128 bitlə kodlaşdırılırsa, N-imiz 128-dirsə, onda M-imiz nəyə bərabər olacaq? 2 üstündə 128-ə. O da A variantında verilib. Düzgün cavab olacaq A bəndi. İndi növbəti suala keçək. 201 nömrəli sual. 201 nömrəli sualda deyir ki, 8 MB həcmi olan qrafiki faylın rəng çalarları 65536-dan 4096-ya qədər azalmışdır. Rəng çalarlarının dəyişimi zamanı qrafiki faylın həcmi nə qədər azalmışdır? Deməli, 65536-dırsa, 65500M1 deyək də buna. 536-dırsa, bu 2 üstündə 16 deməkdir. Yəni, hər pikselim 16 bitlə kodlaşdırılır. Bir də M2 deyək. Biz 201 nömrəli suala baxırıq. Bunun qabağını yazaq. 201 bilək. M2 bərabərdir.
4096. Bu da 2 üstünde 12 demektir. Yani 12 bit ile kodlaştırılır. Daha sonra ise biz bildik ki evvelce bu 16 bitle kodlaştırılmadı, bu da 12 bitle kodlaştırmadı. Eğer biz 16 bitle kodlaştırma aparırıqsa, informasiyanın həcmi olur 8 megabayt. Eğer biz 12 bitle aparsaq, ne kadar olacak informasiyanın həcmi? X. Buradan tenasübden x'i tapsaq, 16x bərabərdir 12 vurulsun 8. X da bərabərdir 12 vurulsun 8 bölünsün 16. İxtisarlara aparaq ki 16'ın da 2'ye eləyir 6 megabayt. Deməli, eğer mən hər pikseli 16 bitlə kodlaşdırsam, həcmim 8 megabayt, 12 bitlə kodlaşdırsamsa 6 megabayt olur. Neçə megabayt azalır həcm? 2 megabayt azalmış olur. 8'den de 6'sını çıxıram. 2 megabayt. Düzgün cevap S bəndindədir. 202 nömrəli suala baxıram. 202 nömrəli sualda bizden soruşur ki, grafikli təsvirin rəng çalarları 1024'de beraber idi. Rəng çalarlarını 64 dəfə azaldan zaman grafikli təsvirin həcmi 12 kilobayt azalmışdır. Grafiki təsvirin nöqtə sayını tapın. Əvvəlcə 1024-ə bərabər idi. M1 bərabərdir 1024, o da eləyir 2 üstündə 10. Yəni 10 bitlə kodlaşdırılır hər piksel. İkinci halda isə M2 bərabərdir 64 olur. Bu da 2 üstündə 6 deməkdir. Yəni 6 bitdir hər piksel. Burada 10 bit, burada ise 6 bit. İndi 10 bitle kodlaşdırılanda həcmi x idisə tənasüb qura bilərik. 10 bitle kodlaşdırılanda həcmi x idisə 6 bitle kodlaşdırılanda x çıxılsın. Neçə, nə qədər azalır? 12 kilobayt azalır. Olur, x çıxılsın 12. Tənasüb eləyək buradan. 10x çıxılsın 120 bərabərdir 6x'a. 4x bərabərdir 120'ye. Buradan x bərabərdir 120'ni 4'e bölsəm eləyir 30 kilobayt. İndi həcmimizi tapdıq ki 30 kilobayt imiş. Bizdən nəyi soruşur? Burada nöqtələrin sayı. Eğer nöqtələrin sayını soruşursa, mən həcmi bölməliyəm nəyə? Bitlərin miqdarına ki, nöqtələri sayım. Çünki V bərabərdir N vurulsun uzunluq, vurulsun bit sayı ilə hesablayıram. İndi mən həcmi veribsə, həcmi bit sayı ilə böləndə N vurulsun uzunluq qalır yerdə. O yüzden 30 kilobaytı böləcəm 10 bitə. O da bərabərdir 30 vurulsun 1024 vurulsun 8 bitə çevirdim. Bölürəm 10'a. İlçar gelir qalır 3. 3 vurulsun. Bu 2 üstündə 10 deməkdir. Bu da 2 üstündə 3 deməkdir. Bu da 2 üstündə 10'dur. Olacaq 2 üstündə 13 nöqtələrin sayı. Baxırıq, elə bir cavab yoxdur. Bir dənə məsələni təkrar oxuyaq. Grafiki təsvirin kompüterin yaddaşında 8 kilobayt, yox 202 nömrəli idi səhv eləmirəmsə. Grafiki təsvir rəng 64 dəfə azaldırıq. Üzrlə hesab edeyim. Burada 64 dəfə azalır. Yəni 64-ə bərabər olmur. 1024-ə 64-ə bölürəm. Və alınan cavabı tapıram. Bu da 16 eləyəcək. 16 eləyəcək. O zaman 16 2 üstündə 4 deməkdir. Bu olur 4 bitlə. Onda 4 bit olanda x çıxar 12'dir. Tənasübdə də artıq dəyişəcək onda hər şey. Bu 4x olacaq. Bu 6x qalacaq burada.
Onda x da beraber olacak 120'ni 6'ya bölende 20 kilobayta. O zaman burada 30 yok, 20 kilobayt olur. Burada da 2 kalır. 2 vurulsun, 2 üstünde 13. Burada 2 vurulsun, 2 üstü 13'tü. Bu da 2 üstü 14 kimi de bakmak olar aslında. Baxaq görək cavab variantlarında ne ilə verib. 2 vuraq 2 üstü 14. D, Y variantında var. 2 üstü 14, 16384 deməkdir. Y bəndində verilib onun da düzgün cavabı. 203 nömrəli məsələyə baxaq. 203 nömrəli. Aa, 203 nömrəli məsələyə baxaq. Bunu bir qədər çəkək aşağı ki, burada yer qalsın 203-ə. Demək, 203 nömrəli məsələdə deyir ki, qrafiki təsvir kompüterin yaddaşında 8 kilobayt yer tutur. Əgər qrafiki fayl 256 rəng çalarlarına malik olarsa, monitor ölçüləri aşağıdakılardan hansı ola bilər? 8 kilobayt yer tutur. Ölçülərini bilmirəm. X-dir. Rəng çalarda 256-dır. M bərabərdir 256. Bu da 2 üstü 8 deməkdir. Yəni 8 bit. O zaman 8 bit vurulsun x, en uzunluğunu bilmirəm, bərabərdir 8 kilobayta. Bunu bitə çevirmək lazımdır. Onda 8x bərabərdir 8 vurulsun 1024 vurulsun 8 yazarıq. Burada x bərabər olacaq. 8 vurak 1024 vurulsun 8 bölünsün 8'e. 8'ler gelir. Kalır burada 8 vurak 1024. Görür ki elə bir ölçü yoktu onsuz burada. Ama dikkatle baksak bu 2 üstü 3 demektir. Bu da 2 üstü 10 demektir. Elir bu 2 üstü 13. Hasili 2 üstü 13'e beraber olanını tapsaq mesela həll olacak. Mesela bu 2 üstü 9'dur. Bu da 2 üstü 8'dir. Gelir 2 üstü 17. Ona göre A variantı değil. 1024 2 üstü 10'du. Bu da 2 üstü 9'du. Vuranda birbirine 2 üstü 19 eləyir. Ona göre B de değil. C ümumiyyətlə değil. Çünkü 542, 1042 2'nin kuvveti değil. Burada 2 üstü 9, 2 üstü 9, 2 üstü 18 eləyir. Ona göre Y de değil. Burada 128, 2 üstü 7'dir. Bu da 2 üstü 6'dır. Vuranda 2 üstü 13 eləyir. Ona göre düzgün cevap D bəndi olar. Bir qədər bunu çəkək aşağıya. Yan tərəfdən həll etmək mümkün yer olsun. Deyir ki, 1024, 204 nömrəliyə baxıram. Deyir ki, 2048 vurulsun 1024 nöqtədən ibarət olan qrafiki fayl var. Yaddaşda 4 MB yer tutur. Qrafiki təsvirin rəng çalarlarının sayını müəyyən edin. İndi buradan n-i tap. N bərabərdir 2 üstü n-də də n-i təyin edib gətirib yerinə qoymalıyıq. V bərabərdir 2048 vurulsun 1024 vurulsun n bit bərabərdir 4 MB. İndi n-i tapmaq istəyirəmsə 4 MB-ı çevirməliyəm bitə. Bunu bir dəfə 1024-ə, buranı da kilobayta çevirir. Bir dəfə də 1024-ə vursam bayta. Bir dəfə də 8-ə vursam bitə çevriləcək. Bölürəm nəyə? 2048 vurulsun 1024-ə. İxtisarlar aparaq. Bundan da bu gedir, qalır 2. 4-ü 8-ə vursam 32, 2-yə də böləndə eləyir 16. Gətirib bunu 2-nin qüvvətinə yazacağıq. 2 üstündə 16. Düzgün cavab D bəndi. 205 nömrəli tapşırığa baxıram. Deyir ki, həcmi 12 MB olan qrafiki təsvir bu qədər nöqtədən ibarətdir. Qrafiki təsvirin rəng dərinliyini müəyyən edin. N-in qiymətini soruşur. N bizə rəng dərinliyidir. O zaman 256 vurulsun 384 vurulsun N bərabərdir 12 MB-a. Onda N bərabərdir bu bitləndir. Rəng dərinliyi bitlən hesablanır. 12 vurulsun 1024 vurulsun 1024 vurulsun 8. Bitə çevirdim bunu. Bölürəm 256 vuraq 384-ə.
Burada 384 ile 12'ni ixtisar eləyə bilərik. 128 vurulsun 3 deməkdir. Bu eləyər 128, bu da eləyər 4. 3'e ixtisar gedirər ikisi. 256 ilə 1024'ü ixtisar eləsəm, demək olacaq 4. Burada 1024 ilə 128'de ixtisar eləsəm, qalacaq 8. Onda olacaq 4 vurulsun 4. 16 vurulsun 64. Bu da eləyir 1024. Düzgün cavab olur 1024. C bəndi. 206 nömrəli tapşırığa baxıram. Qrafiki təsvir 256 vurulsun 1024 nöqtədən ibarətdir. Və 256 rəng dərinliyinə sahibdir. Bu qrafiki təsvir yaddaşda neçə megabayt yer tutar? Rəng dərinliyi N-in sayıdır. N bərabərdir, yəni bitlərin miqdarı verib 256 bit. O zaman V bərabərdir. N vurulsun uzunluq, yəni 256 vurulsun 1024 vurulsun 256 bit düsturundan istifadə edəcəyik. Bunu indi biz megabayta çevirmək istəyiriksə, bir dəfə 8-ə, bir dəfə 1024-ə, bir dəfə də 1024-ə bölməliyik. Çünki 8 vurulsun, 1024 vurulsun, 1024 1 megabayt edir. Bunları ixtisar eləsəm, 8-dən 8, 1024-dən 1024 gelir, 1024-dən 256 ixtisar edirəm, qalır 4. 8 vurulsun, 8-dən də 256-nı ixtisar eləsəm, qalır 32, 32 ilə də 4-ü ixtisar eləsəm qalır 8, olur 8 megabayt. Düzgün cavab olur C bəndi. 207 nömrəli tapşırığa baxıram indi. Deyir ki, 4096 rəng çalarına sahib olan qrafiki təsvirin rəng çalarları 256 dəfə azaldılmışdır. Qrafiki təsvirin həcmi necə dəyişib? Deməli, M1 bərabərdir 4096-ya. O da eləyir 2 üstündə 12. Yəni 12 bit. Buradan alıram ki, 12 bit dəyər pikselim. M2 isə bərabərdir. Bunu 256 dəfə 4096-nı bölmüşəm 256-ya. O da eləyir 16. Bu da 2 üstündə 4 deməkdir. Yəni 4 bit. Hər pikselim olacaq burada 4 bit. İndi biz artıq hər iki halda həcmi tapdıq. Birində 12 bit, birində 4 bit. Neçə dəfə azaldığını tapmaq üçün 12-ni 4-dən enirəm, bölürəm, eləyir 3 dəfə. Düzgün cavab olacaq 3. C variantı. Və ən sonuncu 208-ci suala baxıram. Deyir ki, qrafik təsvirin rəng çaları 1024-dən 256-ya endirilən zaman həcmi 16 kilobayt azalmışdır. Yəni M1 bərabərdir 1024 rəng çalarıdır. O da 2 üstü 10, 10 bit. İkinci halda isə rəng çaları 256-ya endirilib. Olub 256. Bu da 2 üstündə 8'dir. 8 bit deməkdir bu da. Və həcm 256 kilobayt azalıb deyib. Təsvirin ilkin həcmini soruşur. 10 bit olanda həcmi x olubsa, 8 bit olanda nə qədər olur həcmi? X çıxılsın 256 olub. İndi buradan x-i sadəcə tənasübdən tapmağımız lazım. 10x çıxılsın 2560 bərabərdir 8x-a. Buradan 2x bərabərdir 2560. X da bərabərdir 2560'ı bölürəm 2'ye. O da bərabərdir 1, 2, 8, 0. 1280 kilobayt edəcək. Düzgün cavab olacaq C bəndi. Diqqətiniz üçün təşəkkür edirəm. Buradakı bütün videolara təsvirlərə baxdıq. Ardınca video informasiyaların kodlaşdırılmasına baxacağıq.
Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.